Ki Yeni Azərbaycan Partiyası görürük ki, indi Milli Məclisdə Binəqədi rayonunu təmsil edən deputatımız köhnə nağılları danışırlar. Rafael Cəbrayılov. Burada namizəd öz çıxışını əks təbliğat üzərində qurdu. Mənim Azərbaycandakı inkişaf və tərəqqi haqqında danışdıqlarımı nağıl adlandırdı. Məni Yeni Azərbaycan Partiyasının üzvündən fərqlənmədiyimdə iddiam elədi. Mən çox sevinirəm ki, sizin kimlərdən fərqliyəm.